Salam, hər vaxtınız xeyir. Mən Nərmin Ağayeva. Bu gün sizlərə sual cümlələrlə bağlı olan testləri izah edəcəm. Baxaq ki, necə rahat işləyə bilərik testləri. Başlayaq birinci testdən. Deməli, ilk öncə bu tip, yəni tag questions tipli sual cümlələri necə işləyə bilərik, qaydası necədir? Birinci ona baxaq. Deməli, birinci nəyə fikir verməliyik? Həmişə əvvəldə, yəni birinci mənə təsdiq cümləsi verirsə, və vergüllə ayrılıb sonra sual işarəsi görürsə, artıq ikinci tərəfin nə olacaq? İnkar cümləsi olacaq. Yox, əgər bura inkar cümləsi olsaydı birinci cümlə, sonra yenə vergüllə ayrılıb digər tərəfdən biz də istəsəydik ki, nə qoymalıyıq bura? Artıq ora nə verməliyik? Təsdiq verməliyik. Və bu qaydanı bir də təsdiq cümləsi verib yanında yox. Əgər aşağısında bizdən soruşsaydı eyni təsdiqə təsdiq, inkarda yenə aşağısında boşluq verib soruşsaydı, artıq burada da inkara inkar vermiş olacaqdı. İndi baxaq burada cümləmizə. They need a lot of advice. Baxırıq ki, need indiki zamandadır. İndi biz bunun modal fe'li ya da əsas fe'li kimi olub olmadığını hardan biləcəyik? Demək, baxırıq ki, need-dən sonra nə gəlib? A lot of advice, yəni isim gəlib. İsim gəlibsə, artıq biz demişdik ki, modal fe'llərdə need-dən sonra nə gəlirdi? To-suz məsdər. Amma isim və yaxud da to-la gələn fe'l olsaydı, bu zaman əsas fe'l olurdu. Əsas fe'lə də sual verəndə nədən istifadə edirik? Do, does-dan istifadə edəcəyik. Burada da they olduğu üçün artıq nədən istifadə edirik? Do-dan istifadə edirik. Və baxırıq ki, cümləmiz nədir? Cümləmiz təsdiqdədir. Təsdiqdə olduğu üçün digər tərəfə artıq nə qoyuram? İnkar qoyuram. Yəni, don't they. Cavabımız olacaq C variantı. Need-ləri də ona görə çıxdıq ki, modal fe'l əgər to-suz məsdər gəlsəydi, onda onu istifadə eləyə bilərdim. Və həmçinin inkar olmadığı üçün do çıxır, will-də heç cümlədə yoxdur. Sonra baxaq ikinci testimizə. İkinci testimizdə nədir? Təbii ki, belə cümlələrdə ilk nəyə fikir veririk? Fe'lə. Fe'l hansı zamandadır və ona sual verərkən nədən istifadə edirəm? Burada nədir? Had do. Had do demək modal fe'linin sualı və inkarı nə ilə düzəlir? Do, does, did-lə düzəlir. Had do da indi hansı zamandadır? Keçmiş zamanda. Və yadda saxlamalıyıq ki, had do, to yanaşı gələndə və yaxud da had-dən sonra əgər isim görsəz, have-dən sonra yəni, bu zaman sualı do, does, did-lə veririk. Yox, əgər have bitmiş zamanda olsa, yəni present perfect-də üçüncü formada olan fe'l gəlsə, bu zaman artıq have-in özü ilə sual verəm. Burada da deməli biz nə ilə verəcəyik? Do, does, did-lə. Keçmişdə olduğu üçün də artıq don't-u çıxaram. Were not da yoxdur cümlədə. Hadn't-dan da sual vermədiyimizə görə çıxırıq. Cümləm də indi baxıram ki, təsdiqdədir yoxsa inkardadır. Cümləm təsdiqdədir, ona görə də cavabım nə olacaq? Didn't say. Aha, sonra baxın elə had-do-ya aid dedik. Burada da has never drunk. Artıq burada görürük ki, drunk fe'lin üçüncü forması. Bayaq bunu nəzərdə tuturduq ki, əgər indiki bitmiş zamanda olsa fe'lim, o zaman sualı nə ilə verirəm dedim, yəni özü ilə, have has ilə verirəm. Burada da baxırıq ki, indiki bitmiş zamandır və cümlədə nə var? Never. Never da artıq nədir? Cümləyə inkarlıq gətirdi. Birinci, has ilə verəcəyim üçün cümlədən nələri çıxaram? Does, did olanları çıxdım. Qalır yenə bc. Gördüyünüz kimi burada yəni bir inkar, bir təsdiq qalır. O da ona görə cümlədə baxmalıyam ki, inkardadır yoxsa təsdiqdədir cümlə. Never da gördük, yəni cümlə inkardadır. Ona görə artıq C variantını silərəm, götürərəm has-şi. Və bayaq nə qeyd etdik? Dedik ki, aşağısında soruşursa, burada olduğu kimi, aşağısında soruşursa, deməli necə olmalıdır? Artıq eyni verməliyəm, düzdür. Burada da baxıram, cut fe'li, indi bunun hansı zamanda olduğunu necə bilərəm? Əgər bu üçüncü şəxsə aiddirsə, yanında nə olardı? S olardı indiki zamanda. Deməli bu, Maymaz isminə aid. Əgər yanında S yoxdursa, deməli bu, nəyə aiddir? Keçmiş zamandadır. Keçmiş zamanda da biz nə ilə sual verəcəyik? Deməli, keçmiş zamana didlə sual verdiyimizə görə does və is gedər. Is üçün keç aidiyyatı yoxdur. Bizdə nədir? Feldir. Deməli, ancaq didlə istifadə eləyəcəyik. Cümləmiz də təsdiqdə olduğu üçün artıq didn't da silərəm. Olacaq did she. Yəni, yanında soruşsaydı didn't verəcəkdim, amma aşağısında da gördüyümüz kimi didişi. Tərcüməsi yəni elədir, yanında onda da həmçinin elə deyilmi bu tip tərcümə olunacaq. Sonra
Məsələn, 7-ci testdə you like this idea. Burada da baxırıq yenə fel hansı zamandadır? Like indiki zamandadır. İndiki zamandadırsa və you ilə işlədiriksə, you ilə doesn't işlənməz, düzdür? Və are not, is not və yaxud da or not bunları çıxırıq. Biz baxırıq ki, cümlədə hansı fel varsa, ona aid də işlədirəm. Yəni like indiki zamandadır. İndiki zamanda da hansı köməkçi feldən istifadə edirəm sual düzəldəndə? Do does-dan. Burada da you-ya aid olduğu üçün artıq cavabım olacaq nə? Don't you. Sonra baxaq. 11-ciyə. 11-cidə baxırıq yenə də felə. Fel nədir? Study. Study indiki zamanda. Və bir də bu hard sözünə diqqət edək. Hard sözünü adətən tələbələr hardly ilə qarışdırırlar. Hardly də inkarlıq bildirir. Ona görə də, yəni hard sözünü görəndə hardly ilə qarışdırmaq ki, bu da inkardır. Yox, yəni hardly inkarlıq deyil. Hard inkarlıq deyil daha doğrusu. Deməli, burada da deməli, cümlədə yəni inkarlıq yoxdur. Artıq indiki zamandadır və bura nə verə bilərəm students-a görə? Artıq do-dan istifadə edəcəm. Ona görə baxırıq ki, burada nəyi çıxırıq? Are-la olanları çıxarım. Do them bu formada olmur. Biz mübtədanı verməliyik də düzdür. Ona görə C variantında çıxıram. Cümləm təsdiqdə olduğu üçün artıq cümləyə sualı verəndə necə verəcəm? Sual verəndə artıq inkarla verəcəm. Yəni, ona görə də olacaq. Don't say. Sonra baxaq. Burada da həmçinin he never does. Baxın, cümlədə never var, heç vaxt, inkarlıq. Və xəbərim nədir? Üçüncü şəxsdə, indiki zamanda. Deməli, inkarlıq görürəm və indiki zaman görürəm. Artıq buranı nə ilə verəcəm? He də olduğu üçün, deməli, mən indiki zamana aid olan does-dan istifadə edəcəm. Və ona görə də is-lə və did-lə olanları çıxıram. Görürük ki, yenə də iki variant qalır ki, hansı ki, o da cümlənin təsdiq və ya inkar olmasına baxır. Cümlə də inkarda olduğu üçün artıq mən bu tərəfə nə verməliyəm? Təsdiq verməliyəm. Və bir də buna diqqət eləyək, let's-lə olan cümlələrdə. Let's-lə olan cümlələr gördüksə, artıq biz əks tərəfi yenə inkarlıq axtarmırıq. Let's-lə başlayan bu tip cümlələrdə, tag question-larda, biz artıq digər tərəfə avtomatik nə verməliyik? Shall we? Yəni, bunun qaydası belədir ki, let's-lə başlayan cümlə gördüksə, digər tərəfə artıq shall we veririk. Sonra 16-cı testdə baxaq. It had been. Demək, bu had been artıq hansı zaman olmuş oldu? Keçmiş, bitmiş zaman göründüyü kimi. Bitmiş zamanda da düzəldəndə köməkçi feldə, yəni sualında və ya inkarında artıq nədən istifadə edirik? Elə özündən, yəni həddən istifadə edəcəyik. Cümləm də artıq təsdiqdədir. Had olduğu üçün was-la, did-lə olanları çıxaram. Qalır iki variant. A-la D. A variantı niyə olmaz? Çünki cümlədə özü mübtəda nədir? Həddir. Həm təsdiq cümləsi də təsdiqlə verə bilmərik. Həm də bu you, axı mübtədam you-ya aid deyil. It had been. Buna aiddir, yəni mübtədam. Ona görə A variantını çıxıram. Hadn't it cavabım olacaq. D variantı. 17-yə baxaq. Felim hansı zamandadır? Greeted, yəni qonaqlarla görüşdü, qarşıladı deyiriksə, keçmiş zamanda. Yəni, keçmiş zamanda aşağısında soruşursa bizdən dedik ki, necə verdik sualı? Keçmişə əsasən, yəni təsdiqdə olduğu üçün elə təsdiqdə də verəcəm sualı. İndi ona görə də nələri çıxıram? Didn't çıxdım. Keçmiş olduğu üçün does da çıxacam. Did, was da çıxıram. Qalır did, it və did he. Burada fərq nədir? Biz burada artıq mübtəda nədir? Robert-dir. Robert olduğu üçün buna sual verəndə necə verirəm? Did he. Bu formada sual verməliyəm. Çünki it cansa aid bir şey yoxdur. Ona görə də Y variantı olacaq cavabım. Və həmçinin 18-ci testdə də baxaq ki, bu da is not going to görürsə, bu to be going to ifadəsinə aiddir. Burada artıq deməli nədən istifadə eləyəcəm? Yəni to be-nin formasını görürəmsə, deməli elə to be-nin formasından da istifadə eləyəcəm. Və burada nə var? Not var, inkardır. Deməli inkardırsa, mən digər tərəfə nə verəcəm? Təsdiq. Və was yoxdur, was-u da çıxıram. Qalır D və Y. Burada da mübtədam nədir? Şey olduğu üçün artıq he-ni də çıxaram. Cavab olacaq D variantı.
Sonra baxaq 20-yə. Makes, baxırıq fel nədir? Makes indiki zamanda. Artıq buna sual verəndə indiki zamanla verəcəm və təsdiqsə də deməli təsdiqlə cavab verirəm. Ona görə də don't you, isn't çıxacaq. Am I da çıxacaq həmçinin, çünki ona aid deyil. Does it və is it qalır? Deməli, burada da to be-nin forması yoxdur da, düzdür, is it çıxarıq və cavab olar does it. Və həmçinin burada mübtəda nədir? Your behavior. Your behavior olduğu üçün artıq sualı da it-lə verirəm. Does it? Düzgün cavabımız bu olacaq. Sonra baxaq digər testə, bəzi testlərə. Deməli, burada da baxın, you would like that. Buna uyğun da baxaq ki, would like-dır bu, qısaldılmış. Would like-la görəmsə, artıq buna verəndə sual nə verəcəm? Yəni, əksi ilə don't-ları çıxaram. Yəni, elə bir dənə cavabım B variantıdır, wouldn't-la verəcəm. Və həmçinin let's-lə olan cümləyə baxaq. Bayaq dediyimiz kimi, burada sual işarəsi olmalıydı. Deməli, let's-lə gördümsə, heç nəyə baxmıram. Let's görən kimi digər tərəfdə shall verəcəm. Yəni, bunların hamısını çıxaram. Qalar bir dənə cavabım nə? Shall be C variantı. Baxaq digər sual cümlələrinə. Baxın, deməli, nəyə fikir verməliyəm sual cümlələrində həmişə? Bu köməkçi felindən həmişə yadda saxlayın ki, əsas felin arasında mütləq nə olmalıdır? İsim olmalıdır. Və indi mübtədaya sual verəndə isə cümləm olduğu kimi davam eləməlidir. Yəni, mübtəda, sonra fel, sonra da artıq obyekt və ya digər üzvlər gedir. İndi baxıram, A variantında who, sonra nə gəlib? Open. Burada nə olmalıdır? Əgər sual verirəmsə who, kim? Yəni, bu artıq sual verəndə opens olmalıdır. Yəni, kim deyə sual verəndə mütləq təkdə olmalıdır. Artıq demək A variantı çıxır. Sonra baxıram whom of you? Whom of you deyə olmur. Yəni sual verəndə whom nədir? Kimi, kimə deməkdir? Kimi, kimə deməkdir? Ona görə də sual verəndə artıq bu tip, yəni whom of you sual verə bilmirəm. Deməli qalır which of you? Which of you-nun görürük ki, hamısı eyni başdır, amma digər tərəflərdə don't learn. Which of you desəm də yenə də xəbərim təkdə olacaq. Artıq buna nə ilə verməliyəm? Doesn't learn. Və burada don't verib learn vermək də yenə düzgün deyil. Doesn't-la verməli idim. Digər tərəfdə də which tək olduğu üçün haven't verə bilmirəm. Nə olur? Which of you doesn't learn the lesson? Yəni cavabım olacaq Y variantı. Sonra 6-cı testə baxaq. 6-cı testdə nəyə fikir verməliyik? Baxın, bu fiş sözü. Bu fiş sözü bizdə təki də cəmidə eyni olan sözlərdən idi. Yəni, bunu necə fərqləndirir? Qarşında e artıqlı varsa bu təkdədir, yoxdursa cəmdədir. İndi baxırıq, e fiş verib, deməli təkdədir. Bu tək veribsə, artıq bura Z ilə sual verə bilmək də düzdür. Yəni, artıq nə verməkdir? Doesn't it verməkdir təkdə olduğu üçün. A gedir. E artıqlı yoxdur, deməli cəmdir. Cəmdirsə də leaves verə bilmərik. Ona görə B variantında çıxırıq. This verib fish, yəni deməli cəm verib. Amma nə verib xəbəri? S-lə verib. Deməli C-ni də çıxırıq. Fish live in water. Don't say. Baxın, cəmdir. Xəbəri də nə ilə verib? Don't-dan. Deməli düzgün cavabım budur. Yeni niyə çıxırıq? Yenə those fish verib cəmdə. Amma xəbəri nə verib? Leaves verib. Deməli yeni də çıxarıq. Sonra baxaq. Baxın, sual verəndə windows nədir? Pəncərələr. Demək, buna sual verirsə, who nə idi? Kimi, kimə? Yəni, pəncərələr açıqdır, sual soruşur. Artıq burada who-dan istifadə eləyə bilmərəm. How much-dan da niyə istifadə eləyə bilmərəm? Çünki how much sayılmayan isimlərlə işlənir. Yəni, üçü də çıxıram. Qalır nə? Which windows are open? Hansı pəncərələr açıqdır? Və nə qədər pəncərə açıqdır? 1-2 cavabım olacaq A variantı. Sonra baxaq 9-cu testdə. Baxırıq. Is he visit you? Demək, biz feli görürsə indiki zamanda. İndiki zamanda əsas felə nə ilə sual verirdim? Do, does ilə sual verirdim.
Do-dan sual verirəmsə, yəni to-be-nin formasından istifadə eləmirəm. Ona görə Y variantı gedir. Sonra baxıram, D-də də eyni formada verib. Is-lə yox, nə ilə verməkdim burada da sual verəndə? Əsas fel-də axı, visit. Ona görə sual verəndə verirəm, does-lə is olmur, D-də gedir. Baxırıq, C-də nə səhvdir? Çünki does olmalı idi burada. He olduğu üçün, he üçüncü şəxsdədir. Ona görə də artıq do-lə yox, does-lə sual veririk. Sonra B-yə baxırıq, B-də nə səhvdir? Baxın, həmişə dediyim kimi, köməkçi fellə əsas fel yanaşı gələ bilməz. Yəni, köməkçi felimiz burada does-dır. Əsas fel də visit-dir. Bu, həmişə bu ikisinin arasına girməlidir. Ona görə də B variantı gedəcək. Baxın, burada olduğu kimi, does he often visit you? A variantı. Deməli, sonra baxaq 11-ci testə baxaq. Why doesn't you? Y variantına baxın, doesn't-la you verib. Yəni, you olduğu üçün doesn't hansıydı? Üçüncü şəxsindən işlərdir. Düzdür, Y variantını silirəm. How didn't you want to dance with us? İndi bunu saxlayaq. Why don't you? Baxın, nəyi çıxa bilərəm? Birinci onlara çıxaq. A variantında didn't verib və didn't-la nə verib? Wanted, ed. Didn't verirəmsə, ed verə bilmərəm də düzdür. A variantını çıxaram. Duyulan da verib, ed ilə verə bilmərəm. Artıq B variantında çıxaram. Qalır C ilə D. Burada artıq baxırıq ki, how nədir, necə? Bir, necə rəqs eləmədim, istəmədim bizimlə rəqs eləmək. Artıq bu formada deyə bilmirəm, axı soruşanda, yəni tərcümə ilə deyirəm ki, niyə bizimlə rəqs eləmək istəmirsən? Yəni, niyə, necədən daha düzgün tərcümədir? Ona görə də cavabım olacaq C variantı. Deməli, sonra və bir də nəyə fikir veririk? Baxın, time sözü sayılmır, amma time istəyəndə dəfə mənasında olur. Neçə dəfə sual verim? Yəni, time sözünü görəndə S görürsünüz yanında, deyərsiniz ki, sayılmır, amma burada fikir verirəm ki, how many times artıq neçə dəfə mənasında olur. İndi baxırıq, how many times a week are you controlled? Deməli, görürsünüz, köməkçi fel, söz və əsas film cavab, deməli, bu düzgündür. Aha, sonra baxıram, 3-də you are controlled deyir. Sual cümləsi kimi davam olmayıb, 3-ü çıxaram. Və you control the manager, burada da sual cümləsi kimi, yəni nəqli cümlə kimi davam olub. Ona görə bunu da çıxıram. Does köməkçi fel, sözüm və əsas felim. Bu düzgün sıralamadır. Cavabım olacaq nə? 1-2. Sonra how many, how much görürsə yanında mütləq isimimi axtar. Yəni, heç vaxtı yanından aralana bilməz. Nə qədər, məsələn, kitab. İndi burada da oil var, neftdən danışsa. Deməli, how many sayılan isimlər olur, çıxırıq. Və baxırıq, dedik, yanında axtarmalıyıq, düzdür. Bu ikisini də çıxarıq ki, oil sözü yanında deyil. Digərinə baxırıq ki, how much oil, əgər Azərbaycan produce versəydim, burada nə olmalıdır yanda? Dedik ki, köməkçi fel olmalıdır mütləq, yanda isə yoxdur. Amma how much oil is produced, düzgün sıralamayla gedib, mübtədaya sual verəndə nə deyirdik? Mübtədanın təyininə də sual versəm, cümlə olduğu kimi davam eləyəcək. Yəni, D variantı olacaq. Və 19-cu testə də baxaq son olaraq, deməli, Do ilə sual verəndə, baxın, burada nə verib? Went verib. Do, indiki zamana sual verəmsə, fel özü hansı formasına keçməlidir? Əsas formasına. A variantını çıxaram. Baxın, does ilə də sual verəndə eyni qayda. Does ilə sual verirəmsə, place, S-i silərəm, B-də gedər. Sonra, baxıram, she-dir. She-yə sual verəndə nə ilə verməkdim? Has ilə sual verməkdim. Ona görə D variantı da gedər, have ilə verib. Və sonra you-du, biz dedik ki, does-ı ancaq harda istifadə edirik, he və she-də. Yəni, ona görə burada you-la does-ı sual verə bilmərik. Y variantı da gedir, qalır nə C variantı, did he go to the school yesterday, düzgün variantımız olur C variantı. Sual cümlələri haqqında bu qədər. Ümid edirəm ki, sizə aydın oldu, testləri rahat işləyərsiniz və əgər əlavə nəsə sualınız olsa və yaxud da aydın olmayan nəsə bir hissə olsa, aşağıda rəy bölməsində qeyd eləyərsiniz, cavablandıracam hamısını. İzlədiyiniz üçün sağ olun, hələlik.